Salam değerli tamaşaçılarımız. Seyahat arzusunda olanlar, bize hoş bulun. Her hafta sonu 15 dakika ərzində kısa 60 saniyeli turlarımızla dünyanın en müxtəlif ölkələrinə bizlə səyahət edib en maraqlı məlumatları elde edə biləcəksiniz. Gündəlik həyatımızı çaysız təsəvvür eləmək mümkün deyil. Tərkibində çox sayda faydalı elementlər olan çay insanı gün ərzində enerji ilə təmin edir. Çayın kəşf olunması ilə bağlı maraqlı faktlar araşdırmışıq. Buyurun izləyin. Bu içki çay kolunun yarpaqlarının qaynadılması və dəmlənməsi üsulu ilə hazırlanır. Milattan əvvəl 2737-ci ildə Çin imperatoru Shen Nung bir gün bağçada açıq qabda su qaynadarkən kolluqdakı yarpaqlardan biri qaynar suyun içinə düşür. Bu zaman ətrafa xoş qoxu yayılır. İmperator suyun dadına baxınca çayı kəşf etmiş olur. 1610-cu ildə çay Avropaya dərman vasitəsi kimi gətirilir. Tacirlər onu revmatizm, mədə ağrısı əleyhinə dərman kimi satırdılar. Hal-hazırda paket çaylardan çox geniş istifadə olunur. Paket çayın icadı Thomas Sullivan'a məxsusdur. Çay bugün dünyada sudan sonra ən çox içilən içkidir. Ölkəmizdə də çay ənənəsi qədim vaxtlardan müasir dövrümüzə dək çox istifadə olunan içki növüdür. İnsan təfəkkürünün, dünya görüşünün formalaşmasında kitab müstəsna rol oynayır. Tarixən daş, taxta, müxtəlif əşyalar üzərində yazılar, işarələr həkk edirdilər. Zaman keçdikcə kitab çapı da dəyişildi, müasirləşdi. Kitab çapı necə meydana gəlmişdi? İlk çap kitablarını ksilografik kitablar adlandırırdılar. Çap prosesi zamanı taxta lövhənin hamar səthi üzərində mətnin güzgüdəki kimi əksi çevrilmiş təsvirini yazırdılar. Usta taxtanın üzərindəki hərfləri saxlamaqla qalan hissələri bıçaqla kəsib atırdı. 11-ci əsrdə Çin imperatoru ailəsindən olan Bishen gildən çox sayda heroqlif düzəldib bişirir, sonra onları qətranla metal lövhələrə bərkidirdi. 15-ci əsrdə Alman ixtiracçısı Johann Gutenberg hərfləri hazırlamaq üçün metal matrislər yaratmağa nail oldu. Matrisin üzərində hər hərfə uyğun dəliklər var idi. Qurğuşunla qalayın ərintisini matrisə tökərək külli miqdarda mətn düzəldə bildi. Daha sonra Gutenberg müxtəlif kitab ölçülərinə uyğun standart lövhələr də hazırlayır. Uzun ince bir yoldayım, gidiyorum gündüz gece. Bu meşhur misraların müellifi Aşık Veysel görme kabiliyetinden mehrum olsa da dünyaya kalbinin gözleriyle bakırdı. Bu unutulmaz ozanın hayat hikayesini karşıdaki sujetimizde izleyelim. Aşık Veysel 1894-cü ildə Sivas'ın Sivrialan kəndində anadan olmuşdu. O zaman tüğyan edən çiçək xəstəliyindən ailənin iki qız övladı vəfat etmiş, Veysel isə hər iki gözünü itirmişdi. 79 il ömür sürən Aşık Veysel özü demiş, dünyaya qəlbinin gözləri ilə baxmışdı. Vəfalı yol yoldaşı Sazla vətəni qarış-qarış gəzərək aşık kimi tanınmağa başlamışdı. Onun ilk şeirlər kitabı 1944-cü ildə Ankara'da ışıq üzü görmüşdü. Əsərlərini oxuyarkən bəlli olur ki, el obasının çətinliyini, vətənin problemlərini ürək ağrısı ilə qələm almışdı. Ustad sənətkar 1973-cü il martın 12-sində dünyasını dəyişmişdi. Bu el aşığı poetik əsərlərində yurtdaşlarının sevincinə də, kədərinə də şərik olur, şeirlərində xalqının güzaranını əks etdirirdi. İngiliz yazıcısı William Golding'in Milçəklər Tanrısı əsərində insanın liderlik, rəqabət hisslərinin uşaq yaşlarında baş qaldırmasından, xarakterə zidd olan müəyyən davranışların sərgilənməsindən bəhs edir. Milçəklər Tanrısı alleqorik romanının əsas ideyası nədir?
Milçeyler Tanrısı eseri Nobel mükafatını kazanmış İngiliz yazıcısı William Golding'in 1954 yılında kaleme aldığı allegorik romandı. Eserde baş veren hadiseler İkinci Dünya Müharibəsindən sonra uydurulan nüvə müharibəsi illərindən bəhs edir. Kimsəsiz adaya düşən dörd uşaq sağ qalmaq üçün mübarizə aparırlar. Aralarındakı mübahisəni həll etmək üçün bir lider seçilir. Əsər boyu insanın daxilindəki liderlik, birinci olmaq istəyi və düşmənlə mübarizə aparmağa daim hazır olmaq istəyi göstərilmişdi. Həmçinin roman əsasında 1963 və 1990-cı illərdə filmlər çəkilmiş, amma o qədər də uğurlu olmamışdı. Eynəklər ən çox istifadə elədiyimiz aksesuardır. Göz zəifliyinə qarşı, gün işığından qorumaq üçün ya da sadəcə bəzək əşyası kimi həm xanımlar, həm də kişilər eynəkdən istifadə edirlər. Müasir dövrdə linzalar dəbdə olsa da, yenə də eynəklərdən istifadə olunur. Eynək seçimində nələri bilmək lazımdır? Optik cihazlardan ən sadəsi eynəkdir. Eynək uzağı və yaxını görməkdə çətinlik çəkən insanların ən yaxın köməkçisidir. Krit adasında aparılan tədqiqatlar zamanı tapılmış xüsusi billur linzaların tarixi 1600-cü ilə gedib çıxır. Bu linzalar bəzək və əyləncə məqsədi ilə istifadə olunurdu. İlk eynək 1280-ci ildə İtaliyada ixtira olunmuşdu. Bu ixtiranın müəllifi Salvino Armati olmuşdu. İlk eynəklər dairəvi və iri formada idi. 19-cu əsrin ikinci yarısında qulağa keçirilən eynəklər meydana gəldi. Əvvəllər eynəklər tibbi xarakter daşısa da, daha sonra dəb məqsədi ilə istifadə edilməyə başlayır. Dəb aləmində ilk eynəklər 19-cu əsrdə Amerikada icad olunub. Müasir zamanda eynəklərin müxtəlif formaları istehsal olunur. Virtual səyahətimizin növbəti dayanacağı. Avstraliya ən kiçik quru sahəsi olan qitədir. Bu qitə dünyada ən inkişaf etmiş kapitalist ölkələrindən biridir. Əhalinin 88% şəhər və qəsəbələrdə yaşayır. Dünyada ən çox qəzet oxuyan insanlar bu qitədə yaşayır. Ən uzun çəpər burada tikilmişdi. 1880-ci ildən 1885-ci ilədək qoyunları dingo köpəklərindən qorumaq məqsədi ilə tikilmişdi. Bu çəpərin uzunluğu 5614 kilometrdir. Cənub yarımkürəsində ən hündür bina Sydney televiziya qülləsidir. Avstraliyada cəmi 10 çöl var. Demək olar, ölkənin 35%-i səhradır. Canberra istisna olmaqla, qalan digər şəhərlər dəniz sahilində yerləşir. İqlimə gəlincə, çox vaxt isti olur. Tasmaniyada olan hava, planetin ən təmiz havası olan məkan hesab olunur. Matryoşka kuklalar ən geniş yayılmış suvenirlərdən biridir. Yaranması hələ 1890-cı ilə təsadüf eləyən bu kuklalar ilk dəfə uşaq emalatxanasında istehsal olunmuşdu. Matryoşkaların digər oyuncaqlardan fərqi nədədir? Matryoşka ən geniş yayılmış suvenirlərdən biridir. Bu oyuncaqların yaranma tarixi 1890-cı ilə təsadüf edir. Hesab olunur ki, matryoşkalar ilk dəfə həmin il Moskvada uşaq təhsil emalatxanasında istehsal olunurdu. Oyuncağın adı matryona sözündən götürülüb. Mənası ailənin anası deməkdir. Matryoşkalar taxtadan düzəldilir və üzərinə müxtəlif boyalarla naxışlar çəkilir. Xüsusilə ənənəvi rus paltarı geyinmiş fiqurlar formasında hazırlanır. Naxışların hər biri incəliklə çəkilir. Oyuncağın özü 6 və ya daha çox sayda olur. Matryoşkaların üzərinə vurulan xüsusi bəzək növü xoxlom adlanır. Başlanğıcını 17-ci əsrdən götürmüş bu rəngkarlıq nümunəsi qızılı fonda qara və qırmızı boyalarla quş üzümü, çiçək
ve budak resimlerden ibaretti. Rejisör Akira Kurosawa'nın kino yaradıcılığında xüsusi yer tutan bir film var. Elbette ki, söhbət efsanevi 7 Samuraydan gelir. 1954-cü ildə çekilen bu ekran eseri ABŞ'de ilk dəfə Möhtəşəm Yeddilik adıyla nümayiş olunmuşdu. Kurosawa'nın bu fəlsəfi dram filminin əsas sujet xətti nədir? Yeddi Samuray filmi 1954-cü ildə rejissor Akira Kurosawa tərəfindən çəkilmişdi. Toho studiyası bir neçə dəfə filmin çəkilişlərindən imtina etmək istəyirdi. Səbəbi isə maliyyə problemi idi. Lakin rejissor inad edərək prodüserləri razı sala bilmişdi. Filmin final səhnəsi atların azlığı ucbatından bir neçə dəfə təxirə salınmışdı. Cəmi 2 milyon büdcə ilə çəkilişlər başa çatıb. Sujet xəttinə görə kənd sakinlərinə köçəri tayfa hücum edərək onların ərzaq ehtiyatını aparmaq istəyirlər. Təcrübəli döyüşçü Kambey ətrafına döyüşçüləri toplayaraq kəndi yadelli işğalçılardan azad edir. Sonuncu döyüşdən sonra sağ qalanlar yalnız Kambey, Siti Rodzi və Kasusir olur. Onlar kəndi tərk edirlər. Bu kənddə artıq sülh hökm sürür. Kəndlilərin daha samuraylara ehtiyacı olmur. Batika xüsusi məhlullar vasitəsilə qumaş üzərində nəqqaşlıq sənətidir. Daha çox şərq ölkələrində yayılan bu sənət növü Azərbaycanda da sənətkarların çox müraciət elədiyi sənətdir. Batika haqqındakı qısa Indigo uşaqlar fenomen, qeyri-adi qabiliyyətə malikdirlər. Onlar ətraf aləmi daha çox intuisiyalar vasitəsilə dərk edirlər. Hətta həyatlarında baş verən hansısa hadisəni çox dəqiqliklə xatırlaya bilirlər. Indigo uşaqların daha hansı özəl xüsusiyyətləri var? Indigo qeyri-adi qabiliyyətə. Fenomen istedada malik yeni nəsildir. İndiyə qədər elmi hesab edirdi ki, bu nəsil təkamülün ən yüksək dərəcəsidir. İndigo uşaqlar haqqında ilk dəfə Amerikalı ekstrasens Nancy N. Tapp 1982-ci ildə çıxardığı İşıq vasitəsilə həyatı necə qaydaya salmaq kitabında qeyd etmişdi. İndigo uşaqların istedadı həqiqətən fenomendir. Vernadsky demişdi ki, 20-ci əsrdə insan noosfera ilə əlaqə qurmağı öyrənəcək və yeganə əlaqə vasitəsi intuisiya olacaq. İndigo uşaqlar lap kiçik yaşlarında baş verən hadisələrin ən xırda detallarını dəqiqliklə xatırlayırlar. Alimlər sübut edir ki, bu uşaqlarda 20 kodon əvəzinə 24 kodon fəaliyyət göstərir. Normal insanda 60 kodondan cəmi 20-si işləyir. Və salam, 15 dəqiqəlik mədəni səyahətimiz başa çatdı. Hələlik, yeni səyahətlərdə görüşənədək.